Ucarın mərkəzi küçələrindən birində kanalizasiya xətti illərdir ki işləmir. ATV Xəbərin qaynar xəttinə müraciət edən Mirzə İbrahimov küçəsində yaşayan sakinlər deyir ki, məişət və kanalizasiya suları küçəyə axıdılır. Yeni çəkilən kanalizasiya xətlərinin inşası isə 10 ildir ki yarımçıq qalıb. Yaranan problemlərə bir əncam çəkən yoxdur. Deyilənə görə problem təkcə həmin küçəni yox, elə bütün rayonu əhatə eləyir. Maraqlıdır. Süjeti izləyək görək, problem nə ilə bağlıdır və nəhayət həllini tapacaq mı? Reallıq göz qabağında da, bak kanalizasiya dirənir, axmır. Yaman gündə də iyi gör, aləmə bürüyür. Nə məktəbə gedəni çıxar da bilmirəm küçüyə, nə baxçıya gedənimi çıxar da bilmirəm. Kanalizasiya yoxdur, suya heç çıxara axmır. Bak elə hamısı vurur evlərimizin altına. Suyun içində yaşayırıq. Biraz yağış yaxsın var ha. Hamısı həyətdədir. Uca rayonunun bəzi küçə və prospektlərinin, əsasən də Mirzə İbrahimov küçəsinin kanalizasiya xətləri bərbad vəziyyətdədir. Açıq vəziyyətdə olan kanalizasiya xətləri indi demək olar ki, işləmir. Nəticədə çirkab suları yaxınlıqdakı həyətlərə dolur. Sularımızın hamısı həyətə, balaca həyətlərdir. İyidən, qoxdan diyana bilmirik. Bax, uşaqlara yara düşürdü. Qaşınır, mirçək, ondan sonra cücü, mücü. Sulu da, çirkəb suda nə olmaz ki? Yayda lap pis olur. İndi qışda da heç sudan çölə çıxa bilmirik. Bizə kanalizasiya çəkilsin, nə olar? Bizim də uşaqlarımız təmiz geçsin, təmiz gəlsin. Yayda heç ağcaqanad əlindən çölə çıxmaq mümkün yoxdur. İndi də pis vəziyyətdədir. Çox yerə şikayət eləmişik, amma bizim ərzəmizə heç nəyə baxan yoxdur. Uzun müddət bu Finiskə ərazisində heç bir kanalizasiya baxış keçirilmir. Həddindən artıq çox pisdir. Az yaşlı uşaqlar oynaya bilmir. Yay gələndə diddilir. Ondan sonra rütubə deyindən heç tərpəmək mümkündür. Bizdən başda 100 metr o əraziyə quruldu. Ondan sonra çıxdılar, getdilər. Sakinlərin müraciəti ilə bağlı Uca rayon icra hakimiyyəti başçısının inzibati ərazi dairəsi üzrə nümayəndəliyi ilə bildirildi ki, mövcud vəziyyətdən xəbərdardılar. Yalnız dövlət proqramı çərçivəsində rayonda, həmçinin Mirzə İbrahimov küçəsindəki açıq kanalizasiya xətləri yenisi ilə, yəni üst örtülü kanalizasiya xətləri ilə əvəz olunacaq. 2011-ci ildə kanalizasiya xəttinin layihə əsasında tikilməsinə başlanılmış və həmin işlər 2013-cü ildə maliyyə məsələlərinin olması tərəfindən dayandırılırdı. Yaxın vaxtlarda gözlənilir ki, Ucar şəhərində yeni kanalizasiya tikintisi dövlət proqramı çərçivəsində həyata keçirilərsən, həmin küçədə də, Mirzə İbrahimov küçəsində də kanalizasiya xəttinin tikilməsi nəzərə saxlanılır. İlham Rüstəmov əlavə etdi ki, problemin müvəqqəti həlli məqsədi ilə əsas daşıyıcı kanalizasiya xətləri bərk tullantılardan təmizlənəcək. Səadət Ayazqızı, Samir Cəbiyev, Ağcəl Əsgərli, ATV Xəbər, Ucar.